İlk görünüşdən Venesiyanı xatırladan bu mənzərə bildirim ki, nə İtaliyada, nə də ki, başqa bir Avropanın ölkəsi. Bura Xəzər rayonu Şahan qəsəbəsidir. Sakinlər bildirir ki, neçə ildir ki, bu vəziyyətlə mübariz aparırlar. Qrund suları da çıxır belə burada. Bizə taksilər gəlib, gedə bilmirlər. Həmişə atqaz gedir taksilər. Çox bərbad yoldadır bu. Buradan keçə bilmirik biz, əziyyət çəkirik. Bu su daima buradadır, qutarmır bu su məsələsi. Elə ki, yağış yağdı, vəziyyət daha da gərginləşir. Qəsəbənin Heybətqulu Məmmədbəyli küçəsində yaşanan problemin özümüzdə şahid olduq. Küçənin bu başından o biri başına getmək üçün məcbur qalıb yük avtomobilindən istifadə etdik. 7-8 ildir ora elədi, daha ondan pis idi. İndi o asfalt çəkildi, biraz da pis idi. Bir dəqiqə. Oradan keçmək o günlərin maşın düşdü, PR9 adı, mənim maşım yox, başqasının maşını. Mən daha qayıb verdim dala, çıxdım oradan. Bir dəqiqə çox acınacaqlı vəziyyətdir orada, pis vəziyyətdir. Oraya heç kim gedmir, bağına gedə bilmir, uşaq keçə bilmir. Xəstə adam var, bu sistem, heç kim keçə bilmir. Bir dənə avtobus işləyir ora. Nazim dayı isə deyir ki, ərazidə kanalizasiya xəttinin düzgün işləməməsi nəticəsində evlərin həyəti çirkəb sular altında qalıb. Baxmayaraq ki, məhlədə su nasosu quraşdırılıb, lakin işləmir. Ana xətti elə işlətməlidirlər ki, məhlə ara yolları bu lehkavoy nəzərdə tutulub da. Elə gündə bir 10 dənə kamaz buradan keçəndə, nə vəziyyətdə düşür? Biz nə qədər düzəldə bilərik? Məsələ ilə bağlı Xəzər rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirdilər ki, həmin ərazidə yığılan yağış sularının kənarlaşdırılması üçün mütəmadi olaraq zəruri tədbirlərin görülməsi təmin olunsa da, bu yetərli olmur. Səbəb ərazidə kanalizasiya sisteminin olmamasıdır ki, buna da cavabdeh qurum Azərsu Açıq Səhmdar Cəmiyyətidir. Sözü gedən qurumdan isə deyildi ki, Şağandakı vəziyyətdən xəbərdardılar və ərazidə kanalizasiya sisteminin inşası işləri tədbirlər planına uyğun olaraq həyata keçiriləcək. Maya Sabirqızı, Namiq Ağayev, Əvəz Acıyev, İTV Xəbər.